Ve çıkış etmek için Azerbaycan Respublikası'nın Gürcistan'daki fevkalade ve selayetli sefiri Cenab Faik Kuliyevi sahneye davet edirik. 1991-ci ildə Azerbaycan dövləti müstəqilliyini bərpa etdi ikinci dəfə. Qeyd etmək istəyirəm xüsusi olaraq müstəqilliyimizin ilk illərində sözsüz ki Azərbaycanda daxili ictimai siyasi vəziyyət böhran vəziyyətinə gəlib çıxmışdı. Siyasi böhran var idi, hərcməçilik var idi. Yalnız 1993-cü ildən sonra Ulu Öndər, böyük siyasi təcrübəyə malik olan Ulu Öndərimiz hakimiyyətə qayıtdıqdan sonra Azərbaycan qüdrətli bir dövlətə çevrildi və bu günləri də Azərbaycan Respublikası prezidenti cənab baş komandanımız cənab prezidentim İlham Əliyev tərəfindən də rəhbəri altında Azərbaycanımız iqtisadi, siyasi və hərbi cəhətdən də çox qüdrətli bir dövlətə çevrilib, dünya miqyasında nüfuzlu bir dövlətdir. Vesmak Şesazlıblova, Fensinaşı Gamovidi. Karda საერთო გეოგრაფიულ მდებარეობისა და ეკონომიკურ ინტერესებისა მნიშვნელოვან ფაქტორს წარმოადგენს საერთო მიზნები და ხედვები. Azerbaycan devletini 30. kuruluş yıl dönümü nedeniyle içten tebrik ediyoruz. Diaspora İş Üzeri Devlet Komitesi'nin sədri Fuad Muradov'un ve şəxsən öz adımdan her birinizi salamlayıram bir daha Azerbaycan Respublikası'nın Müstəqilliyinin bərpasının 30 illiyi günü münasibətilə hər birinizi təbrik edirəm. Çox sağ olun ki, bu gözəl günü bizimlə birgə qeyd edirsiniz. Azərbaycan dövlətinin müstəqilliyin bərpası Azərbaycan Respublikası olduğu kimi bizim üçün də, hər bir Azərbaycanlı üçün çox önəmlidir. Və əlbəttə ki, biz səhərdən bir neçə tədbirlərdə iştirak etmişik və bugünkü günü xüsusilə qeyd edirik. Bugün sanırım Cumhurbaşkanı Sultan Reba, Pres. Və digər təşkilatlarla birgə tədbir ərsiyə gəldi, marafon idman tədbiri ərsiyə gəldi. Bugün simvolik olaraq 30 kilometr fəth olundu. Bu da bizim müstəqilliyimizin 30 illiyinə təcadüf edir. Bildiyiniz kimi 91-ci ildən bizim müstəqilliyimiz bərpa olunub. Bizim kəlmə keçdiyi yollarımız ağır çətin vəziyyətlər olub. Lakin Ulu Öndər 1993-cü ildə siyasi hakimiyyətə gəldikdən sonra bizim dövlətimiz qüdrətlənir və bu gün də biz o qüdrətli dövləti Gürcüstanda hiss eləyir. Və Gürcüstanın soydaşlarımızla birgə, Gürcüstan adiyyatı qurumlarının bizə bu bayramı biz bir yerdə qeyd edirik. Əminəm ki, belə bayramlarımız mütləq formada gələcəkdə də olacaq. Bir daha bayramımız mübarək. Azərbaycan demokratiyası da konstitusiyası 30 listavi moharuli var om dres var ak da dres ağnishnavt. Ჩვენს მოძმე აზერბაიჯანელ ხალხთან ერთად ამ მნიშვნელოვან დღესასწაულს სიმბოლურია რომ ვიმყოფებით რუსთავში ჰეიდარ ალიევის სახელობის პარკში. სწორედ ჰეიდარ ალიევმა ჩაუყარა საფუძველი საქართველოს და აზერბაიჯანის სტრატეგიულ თანამშრომლობას, რომელსაც დღეს აგრძელებს მისი შვილი ბატონი ილხამ ალიევი. ჩვენ ქვეყნებს შორის ძალიან მჭიდრო სტრატეგიული ურთიერთობებია და მინდა ხაზი გაუსვა რომ ძლიერი აზერბაიჯანი ძლიერი საქართველოა და ძლიერი საქართველო ძლიერი აზერბაიჯანია. Devlet halinde miyolotu Azerbaycan'ın halkı, devam edelim ve sasavuk. Gel otur.